Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halaiki ecma'in. Ba'isil enbiya'i vel mursalin. Halikis semavati vel arazin. Summas salatu ve salamu ala seyyidina ve nebiyyina ve mevlana. Ebil Gasimi Mustafa Muhammed. Sallallahu aleyhi ve alihi ve sellem. Ve âlihi tayyibine tahirine al-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in min al-ana ila kıyavmi yevmiddin. Hadislerimizde mümin insan için en çok tehdit olunmuş sıfatlardan biri iffet ve haya sıfatıdır. Mümin gerek iffetli ve hayalı olsun. İffet ve haya o sıfatlardandır ki, şeytan hemşe çalışıp bu sıfatlara hamle eylesin. Şeytan hemşe çalışıp insanın iffetini ve hayasını elinden alsın. Çünkü iffet ve hayasını itiren insandan her ne desen gözlemek mümkündür. Her bir emel, hareket, fikirleşsen, o insan ki iffetini itirib, o insan ki hayasını itirib, her ne desen eləyə bilər o insan. Ve şeytan da həmişə çalışır insanın iffetini elinden alsın. İffetin çox qisimləri var. Çox sahələri var, çox şaxələri var iffetin. Dilin öz iffəti var. Məsələn, insan dilinlə Allah'ın haram buyurduğu sözleri işlətsə, dilin iffəti gedər. Yəni, şeytan istəsə insanın dilinin iffətini əlindən alsın, ona pis sözler işlədər. Şeytan istəsə insanın gözünün iffətini əlindən alsın, onun gözünü haram səhnələrə baxdırar. Bətnin İnsanın bətninin iffəti var, qarının iffəti var. Bətnin və qarının iffəti ruzi ilə əlaqəlidir, insanın qazancı ilə əlaqəlidir. Nə qazanırsan, hardan qazanırsan, bu pulu necə qazanırsan? Pulu hər nə cür qazanmaq, hər nədən istifadə edirsən elə tək pul qazan, bu üstünlük deyil, zirənglik deyil. Zirəng adam o adamdır ki, Allahın qoyduğu qayda qanunlar çərçivəsində pul qazanır. İndi o pul azdırsa da qanet, xoşdur bunun üçün. Çünki bilir, Allah qoyan qayda qanundan qırağa çıxmayıb. İnsan baxsın, görsün, qarnını haramla doldurur. Yoxsa halalla doldurur. Bunun da iffəti budur. Qazanc, ruzi, haram yedin, bətnin, qarnın iffəti gedər. İmam Sadiq əleyhissalam buyurur, Şiətü Cəfər mən əffə bətnuhu və fərcuh. Buyurur, bizim şiəmiz, bizim ardıcıllarımız, onlardılar ki, onlar həm bətnlərinin iffətini qoruyurlar, həm də şəhvətlərinin iffətini qoruyurlar. Bu, şiənin xüsusiyyətindəndir. Ki, insan bətninin iffətini qorusun, şəhvətinin iffətini qorusun. İmam Səccad əleyhissalam buyurur, Allaha mərifətdən sonra bu söz çox ali bir sözdür, çox uca bir sözdür. Üstündə nə qədər saatlarla İmamın bu sözün barəsində fikirləşsən, görəcəksən ki, yenə də o qədər dərin bir məsələdir ki, bir ömür hətta fikirləşsən bu cümlə barəsində yeri var, fikirləşib nəsə tapacaqsın. İmam buyurur, Allaha mərifətdən sonra qarnın və şəhvətin iffətindən yuxarı əməl yoxdur. Yəni, bir insan Allahı tanıdı, Allaha mərifət tapdı. İmam buyurur, Allaha mərifət tapandan sonra qarnın və şəhvətin iffətini qorumaqdan üstün bir əməl yoxdur.
Allaha mərifətdən sonra ən üstün əməl qarnının iffətini qorumaq, şəhvətinin iffətini qorumaqdır. Bu iki əməl cəmiyyətdə əgər olmasa, o cəmiyyət təhlükədədir. Bu iki əməl elə bir əməldir ki, tək insanın fərdi yaşayışı ilə əlaqəli deyil, tək insanın fərdi əxlaqı ilə əlaqəli deyil. Bu iki əməl fərddən əlavə insanlarda olmasa, o cəmiyyət özü təhlükədədir. O cəmiyyət təhlükədədir. Çünki bir cəmiyyətdə əgər insan qarnının iffətini qorumursa, şəhvətinin iffətini qorumursa, o cəmiyyət çox pis bərbad bir vəziyyətə qalacaq. Bir cəmiyyətdə ki, şəhvətlər kontrol olunmur. Bir cəmiyyətdə ki, şəhvətlər tənzimlənmir. Hədd qoyulmur. İnsan cəmiyyətdə şəhvətini hansı yolla istəyirsə, necə istəyirsə, ona necə xoşdursa, bütün heyvani vasitələrdən istifadə eləyib, tək ki, azadlıq adı altında insanlara başa salıblar, insanları aldadıblar ki, sən azadsan, şəhvətini hər nə cür istəsən, idarə eləyə bilərsən, təmin eləyə bilərsən və sən azadsan, hər nə hilə istəyirsən işlət, o hilənin də adını qoy zirənc, zirənclik ki, sən çox pul qazan. Qarnını hardan qazanırsan, qazan, doldur. Əgər cəmiyyətdə bu iki dənə olsa, o cəmiyyət bərbad vəziyyətə qalacaq. Necə ki, bəzi cəmiyyətlər, bəzi yerlər, görürsən, insanlara bunu dedilər, insanların üstünü tətbiq eləməyə çalışdılar. İndi baxıb görürlər, cəmiyyət cəmiyyətlikdən çıxıb, artıq heyvanı yaşayırlar, indi qabağını ala bilmirlər. Cəmiyyətdən əgər bu iki dənəni götürsən, o cəmiyyət bərbad bir vəziyyətə qalacaq. Haramdır ki, şeytan tərəfindən insana gəlir. Əhl-i beyt, yer üzündə əhl-i beytin missiyası, funksiyalarından biri budur ki, onlar Allahdan feyzi alırlar, insanları ötürürlər. Yəni, ilahi feyz yer üzünə gəlməlidir və ilahi feyzin yer üzünə gəlməyi üçün mütləq bir məsum lazımdır. Əhl-i beyt olmalıdır ki, Allah ilahi feyzi onlara versin, onlar da ilahi feyzi insanlara çatdırsınlar. Bir nəfərə ruzi gəlirsə, əhl-i beytin vasitəsilə gəlir. Bir nəfərə şəfa gəlirsə, əhl-i beytin vasitəsilə gəlir. Bir nəfər elm əldə eləyir, əhl-i beytin vasitəsilə eləyir. Yer üzünə Allahdan hər nə gəlirsə, o əhl-i beytə gəlir, əhl-i beytdən insanlara paylanır. Bütün ilahi feyzin paylayanları, paylayıcıları əhl-i beytdir. Haram tikə necə? Haram tikə feyz deyil ki, Allahdan gəlsin. Əhl-i beytə gəlsin, əhl-i beytin vasitəsilə insanlara gəlsin. Əgər Allahdan gəlmirsə, mütləq şəkildədir ki, demək, şeytandan gəlir, iblisdən gəlir. Haramdır ki, şeytanın vasitəsilə insana gəlir çatır. Və əgər bir şey ki, iblisin vasitəsilə mənə gəlir, o mütləq şəkildə mənə zülmət gətirəcək. Mənim nuraniyyətimi əlimdən alacaq. Və şeytanın da əsas işlərindən biri budur ki, insanı nurdan çıxartsın, zülmətə daxil eləsin. وَالَّذِينَ كَفَرُوا أَوْلِيَاؤُهُمُ الطَّاغُوتُ يُخْرِجُونَهُمْ مِنَ النُّورِ إِلَى الظُّلُمَاتِ Allah buyurur, şeytan sizi nurdan çıxartmaq istəyir, nur aləmindən xaric eləmək istəyir, hara salacaq, zülmətlərə salacaq. Və diqqət edin, nur... Görsən, onu nurlar demir, tək. Nur təkdir, çünki Allahdan gələn bir dənədir, bir cürdür. Amma şeytandan gələn zülmətlər gətirir. Şeytan sizi nurdan çıxardır, zülmətlərə salır, demir zülmətə. Demək, zülmətin çox növü var. Səni çox yolla zülmətə sala bilər. Haram tikədə zülmət gətirir, halsızlıq gətirir. Əgər namaz qılmaq istəsən, namaz qılan olsa birdən haram tikəni yiyən, heç vaxt o namazında hal tapa bilməyəcək. Namazını quru, onun namazı quru olacaq. Dua eləməyə halı olmayacaq.
Əlbəttə, amillərindən biri budur, hamısı bu deyil. Ayətullah Qulub Həqani deyir, cavanlığımda getdim Nəcəfə dərs oxumağa. Çox deyir, halsız idim. İçimdə bir zülmət var idi, tapa bilmirdim ki, bu nədir mənim içimdə bu zülmət. Gəlirdim Həzrət Əlinin hərəminə, orada dua eləmək istəyirdim, gördüm, hal yoxdur, içim qurudu. Hətta hərəmdə belə hal tapa bilmirdim. Deyib dəfə gəldim ağanın yanına, dedim ki, mən daha qayıdıram öz vətənimə, öz yaşadığım şəhərə. Çünki mən gəlmişdim bura, yaxşı olum, biraz da yaxşı olum. Əksinə bura gəlmişəm, pis olmuşam. Mən belə olmaq istəmirəm. Deyir, çoxlu şikayət elədim ağaya, qayıtdım otağıma, əşyalarımı topladım. Getdim, dəstəmaz aldım, qayıtdım, gördüm, otağımın qabağında bir nəfər dayanıb. Baxdım, gördüm, böyük alimlərdən, Ayətullah Seyid Əhməd Kərbəlayı. Gördüm, dayanıb mənim otağımın qabağında. Gəldim, yaxınlaşdım, yaxınlaşanda mənə dedi ki, halsızsan, dedim, bəli. Dedi, bilirsən, niyə halsızsan? Dedim, yox, tapa bilmirəm. Neçə vaxtı ki, tapa bilmirəm. Dedi, burada bir qəssab var, o qəssabdan ət alırsan. Onun əti pak deyil. O düzgün kəsmir heyvanı. O əti ki, yiyirsən, içində halsızlıq yaradır. O zülmət ki, içində var, o qəssabdan ət alıb yediyi və görədi. Bir dənə haram insanın içini zülmətə salır. Bir təsiri budur. İnsanda dua eləməyin halını insanın əlindən alır. Bir təsiri budur ki, dua eləsən belə, o dua Allaha gedib çatmayacaq. Deyək ki, bir təhər hal tapdın. Gəldin səccadənin üstündə oturdun, dua elədin. Əgər haram tişə yiyirsənsə, o Allaha getməyəcək. Həzrət Əli Aleyhisselam buyurur, Allahum məğfirliyə zunub əlləti təhbisud dua. İlahi, dualarımı həbs eləyən günahlarımı bağışla. Dua, düzdür, bəzən hal tapıb eləyə bilmirsən. Bəzən hal tapırsan, hal tapsan da belə o dua həbs olunub. Allaha tərəf getmir, Allaha tərəf qalxmır. Peyğəmbərdən soruşdular, neyniyək duamız qəbul olsun? Peyğəmbər dedi, halaldan qazanın, duanız qəbul olsun. Qazancın halal olsun, ruzun halal olsun. Yediyin şeylər halal qazancla alınmış puldan olsun. Bu da bir təsirdir. Haram tikənin üçüncü təsiri budur ki, insan yavaş-yavaş şək cəhli olmağa başlayır. Haram tikə insanın qəlbində qəsavət bağlayır. İnsanın qəlbini daşlaşdırır. İnsanın qəlbini paslandırır. Qəlb qəsavət bağlayır. Qəlb qəsavət bağladı, insan şək eləməyə başlayır hər şeyə. Bir müddət ibadət əhli olub, indi də ibadət eləyir. Amma əgər haram tikə yiyirsə, görürsən, yavaş-yavaş başlayacaq o inandığı inancılar var, ha, o dəyərlər ki, inanıb. Onlar barəsində şəkkə düşməyə başlayacaq. Görürsən, dilinə gətirməsə də, məsələn, içində fikirləşəcək ki, görürsən, doğrudan da imam zaman var. Belə bir adam ki, biz gözləyirik, ya. Görürsən, doğrudan o nə vaxtsa zuhur edəcək. Görürsən, doğrudan bütün bu dünya onun ixtiyarında olacaq. Yəni, belə bir adam olar. Şəkkə düşür. Əqidəsində şəkkə düşüb adam. Allahın vəlisində şəkkə düşüb. Allahın höccətində şəkkə düşüb. Dua elə bir anın içində imam zaman iradə eləsə, sənin bütün həyatın dəyişər. Gəlir bu məsələlərdə şəkkə düşür, deyir, doğrudan da görürsən, doğrudan belə şey olar, imam zaman bir dənə iradə eləsə, mənim bütün həyatım dəyişər. Ya bir dənə çətinliyin yaranıb, elə ürəyində bir dənə xalisanə imamla danış. İmamı çağır.
Gördün, şəhvət əziyyət verir. İlə içində bir dənə imama təvəssül elə. Dün oğa əlimdən tut. Kömək elə. İstəmirəm gedim bu günaha düşüm. Onda görərsən xalisanə desən necə tutub çəkirlər adamı. Gəlir bu məsələlərdə şəkkə düşür. Deyir əşi, desəm kim tutacaq, nə olacaq, nə dəyişəcək? Əşi, bu şeylər hamısı özümüzdən çıxartmışıq biz. Necə ki, biri Quranda səhv axtarırdı. Götürdü, oxudu. Gəldi bir neçə dənə öz düşüncəsinə görə. Güya Quranda səhvlər tapdı. Dedi, biri də budur ki, Allah Həzrət Süleymanın hadisəsini danışanda Süleyman ki, qoşunu ilə, ordusu ilə gəlirdi. Qarışqalar dedi ki, gəlin girək yuvamıza, Süleyman üstümüzdən keçər, bizi sındırar. Deyib, burada Allah səhv deyib. Axı, qarışqa sınmaz, qarışqa əzlər Süleyman onun üstündən keçsə. Bir başqa alim gedir, araşdırır, qarışqanın bütün xasiyyət, xüsusiyyət, o tərkibini araşdırır. Gətirir subut elə ki, yox, qarışqanın elə doğrudan da 75% bədəninin tərkibinin 75% şüşədən ibarətdir. O ki, deyir, Allah deyib ki, qarışqa deyir ki, üstümüzdən keçsə bizi sındırar. Çünki bunun elə 75% şüşədir. Bu doğrudan da sınar, əzilməz. Adam qəsavət bağlayanda gəlib şəkkə düşür bu məsələlərdə. İmam Hüseyin ağa Kərbəlada neçə yerdə xütbə eləyib, neçə yerdə nəsihət eləyib, neçə yerdə başa salmaq istəyib ki, bu düz iş deyil, siz gəlmişsiniz mənim qanıma susamısınız. Amma başa sala bilməyib. Bütün bunların hamısının axırda bir dənə səbəb göstərir ki, siz niyə bu vəziyyətə düşmüşsünüz? Niyə siz bu qədər bədbəxt olmuşsunuz ki, gəlmişsiniz imamınızın başını kəsməyə razı olmuşsunuz? Deyir üçün, o qədər haram tikə yemişsiniz ki, haqq söz qulağınızdan içəri girmir. Adam haram yesə, da haqq sözü eşitməyəcək. Haqq sözü deyəcəklər, ha, eşitməyəcək. Qulağından içəri girməyəcək. Kərbəlaya gələnlər niyə o cinayət eləyirlər? İmam deyir, çünki haram tikə yiyiblər. İmamın yanında olmaq üçün müxtəlif səbəblər var ki, insanı aparar imamının yanında eləyər. Biri də budur ki, halaldan qazan. Halal tikəni ye, hər tikəni yemə. İmamın yanında ola bilməzsən. İmam nurun özüdür. Haram tikə ki, yedin o zülmət düşdü içi və o zülmətlə gedib nurun yanında dayana bilməzsən, qovuşa bilməzsən o nura. İmamın məhəbbəti istəyirsən qəlbivə düşsün, haram tikə ki, zülmətdir, o zülmət içi və düşəndən sonra o nur, imamın məhəbbəti gəlib bura düşməyəcək, o ikisi bir yerdə olmur. Bu da bir təsiri. Dördüncü təsiri budur ki, İmam Sadiq ə.səlam buyurur, kəsbul həram yu'binu fəzzurriyyə. Bu da qəribə hədislərdəndir. Çox təhlükəli sözlərdəndir. Haram tikə tək insanın özünə ziyan eləmir. İmam Sadiq buyurur. İmam buyurur, haram qazanc özünü harda göstərəcək? Bir neçə yerdə göstərəcək. Sənin duanda, ibadətində, orada, burada. Bir də harda göstərir, imam buyurur, haram qazanc özünü insan övladında göstərir, övladda. Bugün yiyirsən, 15 ildən sonra övladında görsənəcək, 20 ildən sonra övladında görsənəcək. Haram qazanc, imam Sadiq buyurur, insanın zürriyyəsində, nəslində özünü göstərəcək. Səndən sonra gələn nəslin bünövrəsini pis qoyursan sən haramla. Sən bugün o haramı qazandın, yedin, getdin, əyləndin, kef elədin, istədiyi elədin o haramla. Qutarmadı. Sənin üçün bugün qutardı, amma sənin nəslində bugün o haramla elədiyin o qazanc ki var idi ya, o sənin nəslində özünü göstərəcək. Niyə özündən sonrakına təsir edir? Sual yarana bilədə, haramı yiyən budur.
Bunun özündən sonrakına niyə təsir qoyur bu yediyi haram? Çünki bu aləm bu cürdür. Allah belə xəlq eləyib. Bu aləmdə hər nəyi əksən, o yetişəcək. Haram bir şey əkdün, o yetişəcək. Belə deyil ki, sən buğda əkəsən, arpa yetişə. Əgər arpa yetişibsə, elə sən arpa əkmisən deyə arpa yetişib. Düzdür, əlbəttə bu o demək deyil, ha. Ki, övlad pisdirsə, mütləq şəkildə valideyn haramdan qazanıb deyə övlad pisdir. Övladın yaxşı ya pis olmasının çox səbəbləri var. Bu da səbəblərindən biridir. Biz demirik, mütləq şəkildə övladın yaxşı və pis olması mütləq şəkildə bu səbəbdən asılıdır. Amma səbəblərindən biri budur. Mümkündür, ata-ana pak-pakizə yaşayıblar, amma övlad yaxşı olmayıb. Bu da mümkündür. Peyğəmbərlərin, məsumların övladlarında özün göstərib, alimlərin, ariflərin övladlarında özün göstərib ki, ata, ana pak yaşayır, övlad o paklığı tapa bilmir, napak yaşayır, pak həyatı seçmir. Başqa təsirlər də var, cəmiyyətin təsirləri də var. Sadəcə səbəblərindən biri budur. Bu hədis onu demir. Bu hədis onu deyir ki, ata, ana pis olsa, növbəti bir dənə pisin zəminəsini yaradır, kökünü qoyur. Həzrət Əli əleyhissalam buyurur, əvvəl dinin göstərişlərini, hökmlərini öyrənin, sonra gedin ticarət eləyin. Ticarət sadə bir şey deyil, asan bir qazanc yeri deyil. Əvvəl gələk dini öyrənəsən, onun hökmlərini öyrənəsən, sonra gedəsən ticarət eləyəsən. Ayətullah Şahabadi böyük arif olub, böyük şəxsiyyət olub, Mərəşi Nəcəfə ağa kimi tələbələri var. Deyirlər, onun dərsində tələbələrin çoxsu tacirlər olub, ticarət adamları. Gəlirlərmiş, Ayətullah Şahabadinin dərsində otururlarmış. Hökmlərini öyrənsinlər, vəzifələrini öyrənsinlər. Ticarətlərini eləyirlər, Allah buyurduğu qayda ilə eləyirlər, həm də dərsdə gəlbə eləşirlər. Həm indi bir dənə tacirə, məsələn, əvvəl deyəndə ki, məsələn, məscidə gəlmirsən, cüməyə gəlmirsən, məclisə gəlmirsən, nə bilim, Quran oxuya bilmirsən, bəhanəsi budur ki, vaxt yoxdur. Baş çox qarışıqdır, işlər çoxdur, o belədir, bu belədir. Onlar necə çatdırırlarmış bəs? Necə gəlib dərsdə əyləşirlərmiş bəs? Mümkündür, denən istəmirəm. Vaxt yoxdur, bəhanədir. Ayətullah Şahabadi deyirmiş o ticarətçilərə. Onlar ki, tacirdilər. Onlara bir göstəriş o. Deyirmiş, sizə üç dənə şeyi əməl deyirəm ki, bu əməli elə söz, aqibətiniz xeyirli olar. Biri budur ki, namazlarınızı əvvəl vaxtında qılın. İkincisi budur ki, hər gün ziyarət aşura oxuyun. Üçüncüsü də budur, xums verin. Bu üç dənə əməli ticarət, tacir eləsə, aqibəti yaxşı qutarar. Namazı əvvəl vaxtında qıl, hər gün ziyarət aşura oxu, bir də xums ver. Allah ömrü və bərəkət verir. Ayətullah Şahabadinin tacir tələbələri olub ki, hal əhli olublar. Şagirdlərindən biridir ki, mən namazda dayanmışdım, gördüm imam cəmaat, peş namaz birinci rükətdə getdi evə. Sonra qayıtdı. Namazın ikinci rükətində gördüm, yenə getdi evə. Biraz sonra yenə qayıtdı. Namazı qutardım, yaxınlaşdım piş namaza, dedim ki, mən belə bir şey gördüm. Mənim namazım düzdür, yoxsa batildir. Dedi, mən getməmişdim, buradaydım. Sadəcə birinci rükətdə də, ikinci rükətdə də fikrim dağılmışdı. Ona görə belə görmüşsən. Allah özü zamindir ruziyə.
Bir şeye ki Allah zamindir. Vallahi heyifdir insan o məsələdə gedib qarnını haramla doldura. Bir ki çörəkdən ötürü gedib harama düşür. Cəhənnəmə gedəcək. Dəyməz insan bir tikə çörəkdən ötürü geçsin cəhənnəmə ki. Əleyhissalam buyurub bir qarın ki biraz yeyəndən sonra doyur. Biraz da yeyəndən sonra dolur. Bir qarın ki bu cür nədir? Heyifdir insan buna görə cəhənnəmə gedə. Biraz yedin doyacaqsan. İnsanın malının çox olması onun miqdarına görə deyil. Malın çoxluğundansa eykəş Allah insanın malına bərəkət verə. Bərəkət də malın çoxluğu ilə deyil. Bəzi insanın pulu çoxdur, amma bərəkəti yoxdur. Heç bilmir, hardan gəlir, hara gedir. Bəzən də adam var, malı azdır, amma bərəkətlidir. İnsan var, ömrü bərəkətlidir. İnsan var, övladı bərəkətlidir. İnsan var, elmi bərəkətlidir. İnsan var, fəaliyyəti bərəkətlidir. Nə ilə götürülür? Bərəkət yəni nə? Yəni, bərəkət yəni faydalı olmaq. Gör, elmin nə qədər faydalıdırsa, demək o qədər bərəkətlidir. Gör, övladın nə qədər faydalıdırsa, o qədər bərəkətlidir. Gör, pulun nə qədər faydalıdırsa, o qədər bərəkətlidir. Əgər pulunla kasıb qarnı doyursa, pulunla İslamın işləri qabağa gedirsə, demək bu pul bərəkətlidir. Övladın xeyirlidirsə, faydalıdırsa, demək bərəkətlidir. Əgər oxuduğun kitablar, elm ki yığmısan özündə, bu elm fayda verirsə, insanların hidayətinə səbəb olursa, insanlar arasında ədaləti bərqərar edirsə, demək faydalıdır. Nəinki elm fitnə yaratsın, elm fitnə çıxartsın, elm ikitirəlik yaratsın, elm çaşqınlıq yaratsın. Bu bərəkət deyil, bu fayda deyil. Bütün əməllər, işlərin hamısının faydalı olması ilə götürülür. Bərəkətlidir, yoxsa bərəkətli deyil. Ona görə bir şəxs həm fərdi yaşayışında, həm ictimai yaşayışında çox vacibdir insan üçün ki, insan həm qarnının, bətninin və həm də şəhvətinin iffətini qoruya ki, şeytan bu məsələlərdə çox ciddi cəhdlə çalışır ki, insanın İffətini, həyasını əlindən alsın ki, Allah bizi iffətli və həyalı yaşamaqda müvəffəq eləsin inşallah. İlahi Pərvərdigara, sənə ant veririk, izzət əzəmət və xatir sənə ant veririk, Allah luğvun hörmətinə sənə ant veririk, əhl-i beytin hörmətinə, İmam Zaman ağamızın zuhurun təcil ilə İlahi iltiması dua istəyiblər onların hazətlərini rəva elə. İlahi xəstələrimizə, əhl-i beytin hörmətinə şəfa kəramət elə. İlahi pərvərdigara, dünya və axirət bizləri Quran və əhl-i beytdən ayrı salma. İlahi dünyada əhl-i beytin ziyarətini qiyamət günü şəfaətin bizlərə nəsib elə. İlahi bizim axır aqibətimizi xeyirli qərar ver. İlahi qazancımızı halal yerdən qərar ver. İlahi ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi pərvərdigara bizləri elm və əməl əhlindən qərar ver. İlahi yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. Haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İslama xidmət göstərənləri müvəffəq elə. İslamın bayrağını uca qərar ver. İslamın düşmənlərini zəlil elə. İlahi vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. Əsgərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. Yaralı əskər və zabitlərimizi əhl-i beytin hörmətinə şəfa kəramət elə. İlahi sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa-i Kazım hörmətinə fərəc inayət elə. Özlərinə və ailələrinə səbr əta elə. İlahi pərvərdigara övladı olmayanlara əməli salih övladlar nəsib elə. İlahi elədiyimiz dualara İmam Zaman ağamızı aminçi qərar ver. İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver və İmam Zaman ağamızın zuhurun təcil elə. Və salamu aleykum və rəhmətullah.